Gənclərin həqiqi hərbi xidmətə çağırılması haqqında Respublika Prezidentinin sərəncamının icrasına başlanılıb çağırışçılar vətənin müdafiəsinə böyük ruh yüksəkliyi ilə yola düşürlər. Ağdaşda çağırış yaşı çatan gənclərin bir qrupu ordu sahalarına yola salınıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təşkil etdiyi vətənin müdafiəsinə hazır amallı tədbirdə ölkəmizin iqtisadi və hərbi qüdrətinin artdığı bildirildi. Ordu quruculuğunda qazanılan uğurlar danışılıb. Çağırışçılara vətənin layiqli əsgəri olmaq, torpaqlarımızın keşiyində ayıq-sayıq dayanmaq tövsiyə edildi. Çağırışçılar da Azərbaycan ordusuna vətənə xidmət etməyə yola düşdüklərindən qürur duyduqlarını bildiriblər. Çalışacağım ki, komandirlərimə və rəislərimə əməllərini layiqincə yerinə yetirim və mən çalışacağım ki, xalqımın və ailəmi layiqli bir övlad olum. Xeyri sağ-salamat əskəri geçsin, gəlsin, bütün dünyamız salamat olsun, işğalda olan torpaqlarımız qaytarılsın. Çox sevinirəm ki, bu günlərin bizim evladımız, bütün valideynlərin evladları əskərdir. Bəli, özüm də fəxr edirəm ki, əskər anasıyam. Tədbir hərbi vətənpərvərlik mahnılarının səslənməsi ilə davam edib. Sonda çağırışçılar Azərbaycan bayrağının altından keçərək hərbi hissələrə yola düşüblər. Fərvanə İmanova xəbərlər.